Salam əziz izləyicilər. Bugün daha yeni uğurlu bir nəticəmi sizinlə paylaşmaq istəyirəm. Fuad bizə müraciət edəndə hər iki gözündə yüksək dərəcəli mürəkkəb miopik astigmatizm var idi. Dünən ekzamer lazer cərrahisi icra etdikdən sonra bugün %100 görməsi var və öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Fuad. Uşaqlıqda mən gözümə görə əziyyət çəkirdim. Qardaşım gəldi, qardaşımın da gözünün zəifliyi var idi. Gəldi Gülşən doktorun yanına, əməliyyat oldu, uğurlu nəticələndi əməliyyatı. Və mənə tövsiyə elədi, gəldim Gülşən həkimi yanına. Sizə tövsiyə edirəm Gülşən həkimi.